Birleşmiş Milletler Təşkilatının əsas məhkəmə orqanı olan Beynəlxalq Ədalət Məhkəməsi Ukraynanın soyqırımının qarşısının alınması və cəzalandırılması konvensiyasına uyğun olaraq soyqırımı iddiaları ilə bağlı iş üzrə müvəqqəti tədbirlər görülməsi tələbi ilə bağlı qərarını verəcək. Bu barədə məhkəmənin açıqlamasında deyilir. Qeyd edək ki, martın 7-sində Beynəlxalq Ədalət Məhkəməsi Ukraynanın Rusiyanın müharibəni dayandırması üçün müvəqqəti tədbirlərin görülməsini tələb edən iddiası üzrə dinləmələrə başlayıb. Abraham.